Ay adı gözəl Fatimə gülü Həzrəti bibi Ya rəhimətə Azlar da gözəl əksər ağasından danışdılar bu abidənin. Bu abidənin əksər ağası mən deyərdim ki, dövlət səviyyəsində oldu. Sərf eləmirəmsə bu tikilişdən sonra 4 il ya 5 il keçəndən sonra Bibi Heybət ziyarət kəhli başladı ikinci. Sonra da bəli, İllah buradan oldu, Əksəl ağızdan başladı və sonra da o Mövsüm ağanın bir ziyarət kəhli. Yəni əvvəl buradan başladı. Allah davamlı Rəsulünün bir daha tərdik eləyirdi. İşdə zəhmətdə olanların hamısını təbrik edirik. Və sonradan təşkilatçılıq ki, burada gözəl keçdi. Maşallah, günü-günlə uzaq görənlik burada, bu meydançanın salınması, Hüseyniyyənin dikilməsi. Vaxt oldu ki, bu 20 ildə soyuqlu günlərə düşdü bu mərasimlər. Bu Hüseyniyyə burada çağı gəldi. Və yaxud isti günlərdə, o qədər gecələri meydançada oldu. Var hamısı qabaq görənlik oldu ki, maşallah, alamda olsun. Salavat Peyğəmbərə. Salavat mənə görək sözlər. Bir dənə qəsidə oxuyacaq, o da Rəhimə xanım. İnşallah. Bir mən Zahid oxuyaq, bir mən. Yormaq sizi. Hazır edəcək. Bismillahirrahmanirrahim. Ya Rahman, ya Rahim. Ey olan aziz Zahra, hemen rıvan Rahim'e. Dili aşina Zülmənimdən dili dağ-dağ olubsan vətənimdən ayrılanda necə bir qərar olubsan bu yeri kim əskəndin ona iftihar olubsan sənin adın ilə düşmüş dilə nardaram rəhimə qadamim qana küllər verilib bu yer küllər gələrim dönmüyor kəlimə bu məzar visatura Demokrat bir Mustafa Ali
Şanlı mülk nâb-ı talim Hem-i meşhad-i mukaddes Hem-i şah-ı kerbelâli Bu mekân iden salıp duruyor Yola Dikilmiş, sana bir bina dikilmiş verilip adın mukaddes. Neca heyran olmasın bes bu işe bakanda herkes. Ucalır minarelerden kulağa yalırlı bir ses. Cahan gel olsa sana ben zaman rahime Kapıma dahil düşürdüğün Ne kadar gör olsa tanıyın Hamisha ayan ramima tutarık azar il biz o şahid Kerbela yay sen özünden şahid oldun bu azaldan gar nevayay Gözü yaşlı bir yetime kimi baktın her azayen. Yakinliğimiz var Rahime Hanım Hazreti Rahime Hanım. Her azada gelir ya uzaktan ya yakından bizle bağlan. Gözü yaşlı azadar gelir Gözü yaşlı bir yetime kimi Baktın her azaya Ay o gizlin ağlayanlar teki Bağrı konun rahime Ne tanis günün fakirin Ve garip yetim kalamin Gece zulme titre kalmış Ne tabi kesin sabahı Ne tecahidin bu yerde Ay ışıklı mehrmanı Edim el mükâni bana Edim hak mükâni bana Seni sâni ben Sen sol bal rahime Peygamber'e Ali salavat zikredesin